Deməli Zivər xanım, və bir fikrinizə yanaşmaq istərdik ki, bu günləri sizlər Azərbaycanı yetərincə orada təmsil etmisiniz Rusiya Federasiyasında, indiki Rusiya Federasiyası, o vaxt SSR dövlətlərində, postsovetdə və həmin müddət ərəfəsində ki, hansı ki sizə partbilet verilmişdi, yəni ki də partiya bileti verilmişdi. Mən onu artıq burada görüntülərdə də demək olar ki, görürəm, öndə qoyulubdur və onunla yanaşı bir neçə ordenlər görürəm, diplomlarınızı gördüm və mən nəyə nəzər salmaq istərdim və demək istərdim, siz artıq Sovet hakimiyyəti dağıldıqdan sonra necə oldu fəaliyyətiniz? Hardasa işlədinizmi yoxsa? Sovet hakimiyyəti dağılandan sonra kolxoz dağıldı, savxoz dağıldı, iş yeri olmadı. Qaldıq, biz neyniyək, harda işləyək? Mən də işləyən adamam, işsiz qala bilmirəm. Gəldim Bakıya, dedim gedim Bakıda bir iş tapım, gəlim Bakıya. Gəldim Bakıda da axtardım ora, bura, axırda travmatologiyada bir iş tapdım. O da şeydi, baş ağrınov kimi məni götürdülər həyətdə. Güllər var, yox idi, heç nə yox idi, xozanlıq idi. Burada bir cənnət məşən yaratmışdım ki, travmatologiyada.